Xarkov raket hücumuna məruz qalıb. Vilayət Hərbi Administrasiyasının rəhbəri Aleksi Niqubov Xarkovun iki rayonuna 5 raket atıldığını, qeyri-yaşayış obyektlərinə ziyan dəydiyini açıqlayıb. Bir nəfərin yaralandığı bildirilir. Rusiya qoşunları Baxmut və Avdiyevka istiqamətlərində hücum əməliyyatlarını davam etdirir. Ukrayna ordusu bir çox yaşayış məntəqələrinə hücumu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, Rusiya tərəfi əldə olunan əraziləri saxlamağa və ayrı-ayrı istiqamətlərdə müdafiə qüvvələrinin qarşısını almağa çalışır. Baş qərargahın məlumatına görə mühüm infrastruktur obyektləri, eləcə də yaşayış evlərinə zərbələr davam etdirilir. Son sutkada Rusiya tərəfi 7 raket və 12 aviasiya zərbəsi endirib. Reaktiv yayılım atəşi sistemlərindən 80-ə yaxın atəş açıb. 20-dən çox yaşayış məntəqəsinə zərbə endirilib. Baş qərargah bildirir ki, Ukrayna şəhərlərinə zərbələr endirmək üçün Rusiya tərəfi 7 pilotsuz uçuş aparatından istifadə edib. Bütün Ukrayna ərazisində aviasiya və raket zərbələrinin endirilməsi təhlükəsi qalmaqdadır. Bu arada beynəlxalq ictimaiyyətin Ukraynaya yardımı davam edir. Beynəlxalq Valyuta Fondu Kiyevə 1,3 milyard dollar həcmində növbəti maliyyə yardımı paketinin ayrılmasını təsdiqləyir. Qeyd olunur ki, müharibənin vurduğu humanitar və iqtisadi ziyan təcili maliyyə vəsait ayrılmasını tələb edir. Təşkilatın İcraiyyə Şurasının üzvləri mövcud mürəkkəb şəraitdə Ukraynanın makroiqtisadi sabitliyi qoruyub saxlaya bilməsini alqışlayıblar. Fərda Abbasova, Ləman Səmirzadə, ATV Xəbər.